Əyyub kitabı. Əyyub. 1-ci fəsil. Əyyubun şəxsiyyəti və dövləti. Us ölkəsində Əyyub adlı bir şəxs vardı. O, kamil, əməli salih, Allahdan qorxan və özünü şərdən uzaq saxlayan bir adam idi. Onun 7 oğlu, 3 qızı vardı. O, 7.000 baş qoyuna, 3.000 baş dəvəyə, 500 cüt öküzə, 500 baş eşşəyə və çoxlu nökərlərə sahib olub, şərqdə yaşayanlar arasında ən varlı adam sayılırdı. Oğlanları növbə ilə evlərində ziyafət qurar və 3 bacılarını da çağırardılar ki, birgə yeyib içsinlər. Ziyafət müddəti bitəndən sonra Əyyub övladlarını çağırtdırıb təqdis eləyər və erkən qalxıb bütün övladlarının sayına görə yandırma qurbanı təqdim eləyərdi. Əyyub, bəlkə övladlarım günaha bataraq ürəklərində Allaha lənət eləyiblər deyə düşündüyündən həmişə belə eləyərdi. Əyyubun ilk sınağı. Bir gün ilahi varlıqlar Rəbbin hüzuruna qalxmaq üçün gələndə şeytan da onlara qoşulub gəldi. Rəbb şeytana dedi, hardan gəlirsən? Şeytan cavabında, dünyanı gəzib dolaşmaqdan, dedi. Rəbb ona dedi, qulum Əyyuba yaxşı-yaxşı nəzər sala bildinmi? Axı, yer üzərində onun kimisi yoxdur. O, kamil, əməli salih, Allahdan qorxan və özünü şərdən uzaq saxlayan bir adamdır. Şeytan Rəbbə belə cavab verdi. Əyyub Allahdan boş yerə mi qorxur? Canına, evinə, var dövlətinə sipər olub onu qoruyan sən deyilsənmi? Əlinin bütün əməyinə bərəkət vermisən, sürüləri bütün ölkəni bürüyüb. İndi bir əl uzadıb onun var yoxunu əlindən al, o gözünün qabağında mütləq sənə lənət eləyəcək. Rəbb şeytana dedi, yaxşı, sahib olduğu hər şeyi sənə təslim eləyirəm, amma canına toxunma. Beləliklə, şeytan Rəbbin hüzurundan getdi. Bir gün Əyyubun oğulları ilə qızları böyük qardaşlarının evində yemək yeyib şərab içərkən, bir nökər gəlib Əyyuba belə dedi. Öküzlər cüt sürür, eşşəklər də onların yanında otlayırdı. Bu zaman səbalılar hücum eləyib, onları apardılar və nökərləri qılıncdan keçirtdilər. Təkcə mən sağ qalmışam ki, sənə xəbər gətirim. O, hələ sözünü qurtarmamış, başqa nökər gəlib dedi. Göydən Allahın odu töküldü, həm qoyunları, həm də nökərləri yandırıb külə çevirdi. Təkcə mən sağ qalmışam ki, sənə xəbər gətirim. O, sözünü qurtarmamış, başqa nökər gəlib dedi. Xaldililərdən 3 qoşun hücum eləyərək dəvələrini apardı və nökərləri qılıncdan keçirtdi. Təkcə mən sağ qalmışam ki, sənə xəbər gətirim. O, hələ sözünü qurtarmamış, başqa bir nökər gəlib belə dedi. Oğullarınla qızların böyük qardaşlarının evində yemək yeyib şərab içərkən qəflətən çöldə güclü tufan qopdu və evin 4 tərəfini bürüdü. Ev uçub bu cavanların üstünə töküldü. Hamısı öldü. Təkcə mən sağ qalmışam ki, sənə xəbər gətirim. Buna görə Əyyub durub cübbəsini yırtdı, saç-saqqalını kəsdi, yerə sərilib səcdə elədi. O, belə dedi. Bu dünyaya çılpaq gəlmişəm, çılpaq da gedəcəyəm. Verən də Rəbdir, alan da Rəbdir. Rəbbin isminə alqış olsun. Bütün bu hadisələr baş verərkən Əyyub özünə günah qazanmadı və Allahı təqsirləndirmədi.